Yaponiyanın Xarici İşlər Nazirliyinin yaydığı məlumata görə, Yaponiya hökuməti Qarabağ bölgəsindəki xəstəxanaların, məktəblərin və yaşayış evlərinin bərpası məqsədilə Azərbaycana və Ermənistana 4.8 milyon ABŞ dolları məbləğində humanitar yardım ayrılacaq. Humanitar yardımın 1,2 milyon dolları Azərbaycana, 3,6 milyon dolları isə Ermənistana veriləcək. Maliyyə vəsaiti Beynəlxalq Qızıl Xaç Komitəsinin vasitəsilə köçürüləcək. Bundan başqa, Yaponiya hər iki ölkəyə tibbi avadanlıq formasında da yardım edəcək, deyə məlumatda qeyd edilir.